Sahil Hərbi İdman Oyunun rayon turunda sıra addım ilə hərəkət mərhələsində fərqləndiyi üçün təltif olunur. Şəhər 3 sayılı tam orta məktəbin komandası. Komanda kapitanı yaxınlaşsın. Azərbaycan Respublikasına xidmət edirəm. Şahin Hərbi İdman Oyunun rayon turunda təkərli maniyələrdən keçid mərhələsində fərqləndiyi üçün Əli Bəyli Kəm Tam Orta Məktəbinin komandası. Taxta hasarın üstündən keçməklə maniyənin dəf olunması mərhələsində fərqləndiyi üçün Gəlmə Kəm Tam Orta Məktəbinin komandası. Tahta hasarın üstündən keçməklə maniyə dəf olunması Alacanlı Kəm Tam Orta Məktəbi. Azərbaycan Respublikasına xidmət edirəm. Mən üzrünü sənə daxil edirəm. Mən çox istəyirəm ki, bizim Vətən müharibəsində iştirak etmiş polkovnik növbəti Deməli, kapitanların məruzəsi və sıra nizamın mərhələsində Şəhər 2 saylı tam orta məktəbin komandası. Artıq dərəcədə Azərbaycan Respublikasına xidmət edirəm. Sağ ol. Artıq dərəcədə xahiş edirəm, hərbi rəhbərlərdən Vətən müharibəsində iştirak edənlər varsa bizə yaxınlaşsın. Xahiş edirəm, Vətən müharibəsi iştirakçıları. Mən Gülağın müəllimə təşəkkür edirəm. Xüsusi bir məqamı da qeyd edirəm sizə Gülağın müəllimə. Elmir qardaşımız demək olar ki, 3 ay öncədən həmişə maraqlanırdı ki, Şahin Hərbi İdman Oyunları ilə bağlı. Hani belə hərbi rəhbərlərdən fəxr edirik, həqiqətən, sağ olsunlar. Fiziki hazırlıq mərhələsində fərqləndiyi üçün təltif olunur. Qarabəlli Kəm Tam Orta Məktəbin komandası. Kəndir vasitəsilə yüksəkliyə dırmanma və yüksəklikdən inmə. Dəlquşçu Kəm Tam Orta Məktəbi. Mən Elvin müəllimi dəvət edirəm bura. Sıra hazırlığı mərhələsində fərqləndiyi üçün Əlvən Kəm Tam Orta Məktəbi komandası. Elvin müəllim Respublikadan az-az məktəb direktorlarındandır ki, Vətən müharibəsində iştirak edir. Alqışlayaq Elvin müəllim. Müdafiə mərhələsində fərqləndiyi üçün Yarməmməd Bağı Kəm Tam Orta Məktəbinin komandası. Azərbaycan Respublikasına xidmət edirəm. Sağ ol. Maniyənin dəf olunması mərhələsində fərqləndiyi üçün Şəhər 1 saylı Məktəb Liseyi komandası. Sağ ol. Turnikdə dartılma mərhələsində fərqləndiyi üçün Gödək Bobu Kənd Tam Orta Məktəbinin komandası.